Son günler Rusya ordusu tarafından Ukrayna'ya karşı hava hücumlarının sayı arttı. Rusya ordusu Ukrayna'nın şehir ve vilayetlerine növbəti dəfə geniş miqyaslı raket hücumu hayatı geçirip. Kiyev, Kiyev vilayeti, həmçinin Odessa, Kharkov, Dnepr şehirlerine raket ve İran istehsalı olan kamikadze drone atılıb. Raket zərbələri nəticəsində 8 nəfər həlak olub, 46 nəfər yaralanıb. Son 5 gün ərzində Ukraynaya 86 raket zərbəsi endirilib. Ukrayna hava hücumundan müdafiə qüvvələri onların 79-unu məhv edib. Ukrayna rəsmiləri Rusiya tərəfinin bu hücumlarını çoxdan gözlənilən əks hücumla əlaqəli olduğunu qeyd edir. Rusiya ordusu Ukraynada növbəti hərbi cinayətini Dnepr şəhərində törədib. Rusiya silahlı qüvvələri tərəfindən Dnepr şəhərində yerləşən poliklinikaya raket hücumu nəticəsində 4 nəfər həlak olub, 6 uşaq olmaqla 43 nəfər yaralanıb. Hadisə baş verən ərazidə olub, canlı şahidlərlə söhbət etdik. Atılan raket zərbəsi nəticəsində poliklinika tamamilə dağıdılıb. Həmçinin poliklinikanın ətrafında yerləşən stadiona, heyvanlar üçün nəzərdə tutulan zoo, klinikaya, kiçik mağazalara da ciddi zərər dəyib. Biz ərazidə olarkən elektrik xətləri bərpa olunurdu. Tamamilə yararsala düşən poliklinikanın yaxın zamanlarda söküləcəyi gözlənilir. Hadisə baş verən gün işdə olan poliklinikanın əməkdaşı Olga Levina baş verənləri belə xatırlayır. Çox qorxuluydu. İnsanlar qışqırırdı, köməyə çağırırdılar. Bir anlıq şoktan sonra xəsarət almadığımı anlayanda xilas etməyə, gedə bilən insanları çıxarmağa kömək etməyə tələsdim. Xilas olmayanları dağıntılar altından çıxarmağa çalışdı. Fövqəladə Hallar Nazirliyi gələndə 3-cü mərtəbəyə köməyə çağırdı. Fövqəladə Hallar Nazirliyi və polis gəldi. Atılan raket zərbəsi zamanı zərər çəkmiş zooklinikanın inzibatçısı Yulia Pasoxina hadisə zamanı klinikada ona yaxın ev heyvanının olduğunu qeyd edərək bunları bildirib. Я в день ракетной атаки была на работе. В этот день Raket hücumu baş verən gün işdə idi. Həmin gün qəbulda bir neçə həkimimiz var idi. Bir cərrah yenicə əməliyyata başlamışdı. Bu gecə raket hücumundan sonra gətirilən yaralı bir it ilə başladı. Qəlpə yaraları almışdı. Başqa həkimə gələn insanlar var idi. Və xəstəxanada ona yaxın heyvanımız var idi. Zərbə baş verən kimi hər şey dəhşətli oldu. Yüksək səslər, hər şey çöktü, dağıntılar üstümüzə töküldü. Üzərimizə düşən dağıntıların altından çıxdıqdan sonra ayağa qalxa bildikdə, həkimlər dərhal heyvanları çıxarmağa, insanların həyatını xilas etməyə başladılar. Dnepr şəhərindən İdrak Cəmalbəyli, Amerikanın səsi üçün.